Hər salam, hər vaxtınız xeyir. Bu günləri sizinlə ilk vlogumu çəkirəm və ilk vlogumu paylaşıram. Əslində, biraz ilk vlogu başlamaq üçün qəbəl bir yerdəyəm. Bilirəm, bomboş bir otaq. Bilməm, səsini hissedirsiniz, yerlənmişsiniz. Səsim eko verir. Niyə? Çünki Instagramda əslində qeydlənmişdim, bilmirəm, xəbəriniz var ya yox. Köçmə rəfəsindəyik, yəni... Hər zaman o Instagramda video çəkdiyim, game videolarımı çəkdiyim arxadakı yatağım, Merlin, heç kim yoxdur, heç biri yoxdur, heç bir şey yoxdur. Çətin prosesdir, yəni nə yalan deyim, çətindir, yorucudur, yəni köçənlər anlayar, ancaq bunu deyə bilərəm. Amma yəni xeyirlisi köçürük, mənim üçün biraz qəlbədir bu otaqda boş qalmaq, elə burada da vloga başlamaq. Çünki yəni mən 7-ci sinifdə oxuyandan bəri bu evdə qalırıq, yaşayırıq. Artıq yəni köçürük, ona görə mənim üçün də bir çaptır bağlanır, başqa bir çaptır açılır. Amma xeyirlisi olsun. Belə deyim, keçən gecə cəmi 3 saat yuxu yatmışam. Yəni, bilərək uzaqdan çəkirəm vlogu, gözlərimin altındakı şişkinliyi görməməliyiniz. Yəni, həftən 5 gün işləyirəm bildiyiniz kimi. Amma nəyəsə ki, bugün şənbə günüdür, sabah bazar günüdür, bugün bir rəfiqəmin toyudur, sabah isə başqa bir rəfiqəmin alt günüdür. Yəni, tək ki, xeyir iş olsun, başqa yorulmaqları belə deyək, yola bilə bilərik, üstümüzdən ata bilərik. Bugün isə biraz uzun gün olacaq, sabah 15 dəqiqə olar yoxdan qalxmışam. Səhər yeməyi yeməliyəm, az da olsa biraz açışdırmalıyam, daha sonra diş həkimə getməliyəm, diş həkimdən qayıdıb gəlib evə duş qəbul etməliyəm, daha sonra klasik saç, makyaj belə. Saçımı sayda salona gedib düzləşdirəcəm, sərdələ görünürsün sadəcə, makyajımı isə hər zaman kimi özüm eləyəcəm. Yəni, toya getsəm belə, toyda belə çox belə ifrat dərəcədə hazırlaşıb çox bəzəmüzəlməyə xoşlanıram. Yəni, hər hər bir standartı var, belə deyək. Əziz, o da siz bugün məndən birlikdə olacaqsınız. Ona gəlin, başlayalım. Mən gəlmişim diş həkiminə. Bugün bir dənə diş taşlar təmizləyəcək, bir də əyri dişim üçün ölçü götürəcək. Ondan sonra da artıq evə girəcəm, artıq toya hazırlaşacağım. Çok hoşum geldi. Gözümün altı çox pis vəziyyətdə olduğu üçün deyirəm, bəlkə bu parçaları qonalım. Qonatı 3 ay zəyəndə üstündə göyəki gözaltı torbaları və qaraları yəni az da olsa, ən azından yox qayda deyim. Gəldim. Bir daha. Xanımlar və cənablar, dəyərli qonaqlar, 14 dekabr tarixi, adi bir axşamı qeyri-adi edən bir səbəb və bu səbəbi yaradan bizimlə paylaşsınlar. Bu gecənin ən parlaq ulduzları Ümid bəy və Nəzmiyə xanım, gürültülü alqışlarınızla. Sipariş vermiştim.
Nə xoşuma gəldi keçəkdi, çantam isə papada. Bu da fida. Bu da? Kraliça gəldi. Zeynəb. Yox. Deyə hər kəs iyi gecə amma sana good night. Çünki sən artıq benim üçün yabancısın. Hamıya bir daha salam. Deməli gedirəm rəfiqəmin ad günü yığınacağına, bir də günorta gibi yığışacaq bir yerə, ona görə sadə bir şeylər geyinəcəyim, nə geyinəcəyim də sizlə paylaşmaq istəyirəm. Deməli, belə sviter geyinəcəm, bunun qolu biraz belə qarpuz qol kimi belə deyək, belə gəlir. Altdan isə belə açıq rəngdə cins geyinəcəm. Bunu Mango'dan sifariş vermişdim. Qiymətdə olduqca yaxşı gəldi. Bizdəki mağazaya nisbətən ümumiyyətlə sifariş Mango çox sərf eləyir. Çanta isə bu yaşlı çantanı götürəcəm. Bunu mən Pakvadan almışdım. Paltoda bu rəngdə belə yaşlı geyinəcəm. Amma ayqqabı hələ qərar verə bilməmişəm. Geyinim, baxım, əlimə necə qalacaqlar, onun uyğun. Bir ayqqabı geyinəcəm, bəlkə də bot geyinərəm, bilmirəm. Baxaq. Geyindim, amma krasovka. Şimdi düşündüm ki, yani səhər səhərdir, mənə nasıl var hündür geyinmək. Amma yandı bir dənə kapı kaparam, setkada. Bəlkə dəyişərəm. Neysə, onsuz setkada gedirəm. Çünki evə çox yaxındır. Sonra da yatıb dincəlmək istəyirəm. Sabah yeni iş var, bir həftə yorğunluq. Belə, vlogun da sonuna gəlmiş olduq. Fikirləriniz zəhmət olmasa mənə yazarsınız.